Söz tapa bilmirəm, necə yalvaracağımı, necə ağlayacağımı, necə fəryad edəcəyimi ifadə eləyə bilmirəm. Həqiqətən, acizəm mən bu məqamda. Allah xanımın duasını başımızdan əski eləməsin. Ona, düzdür, ona heç cür layiq olmaq olmur, amma görürlər, hər şeyə şahiddir qurban olduğum özü. Dedikdə, xanımın orada ağır günlərini görən Allah burada bu dəqiqə sənin qəlbinin içindən keçən dərinliyi bilir. Həmin Allahdır. Allah zaman keçdiyi də dəyişmir. İnsanlar dəyişdikcə Allah dəyişmir. Allah əzəlidir, əbədidir, qədimdir, necə deyilədir. Heç bir dəyişən şey onu dəyişə bilməz. Şahid olsun qurban olduğumu qəlblərin dərinliyində olanlara, birimiz digərimizin ürəyindən keçənə bilmirik, amma o bizim hər birimizin qəlbimizin dərinliyindən keçənin sahibidir, müəllifidir, hakimidir, tam haqq sahibi odur. Çünki hər şey o verir, bax, mən qazanmamışam, mənim deyil, sadəcə əmanətdir, bilirəm, əminəm, öz başın olan deyil bütün bunlar. Allah bizi xanım Zəhraya sözdə və əməldə layiq eləsin inşallah.